Salam dəyərlı abtrentlər. Və artıq siz baxırsınız ki, Günel məmə löv fönündə video çəkmir. Bəli, çünki bu dəfəki videomun formatı tamamilə fərqlidir. Hər il ildə bir dəfə tamamilə belə deyətək fərqli formatda olan video çəkmək məcburiyyətində oluram, çünki abtrentlərim inşallah ki, sabah və bir gün imtahana daxil olacaqlar. Əslində uşaqlar, mən bu belə deyim də motivasiya videosunu çəkməyə də bilərdim. Çünki öz aşağıçıqlarımı canlı olaraq dəstlərini tədris edirəm və dərs zamanı da onlara öz fikirlərimi, öz, öz belə deyim də müsbət enerjimi ötürə bilərdim. Amma düşündüm ki, YouTube kanalında yüzlərlə ə, mənim izləyicim var. Ə, yəni abonent olaraq diqqətlə məni dinləyənlər var. Çalışırlar ki, mənim izahlarımla müəyyən bir nüansları özlərində bilik olaraq cəmitsinlər, əldə etsinlər və mən istədim ki, həmin abiturientlərə də bir uğur arzu dil arzu edim, bir e, iksizlikdə olsa bir motivasiya videosu çəkim. Uşaqlar, hər birinizə uğur arzu edirəm. Həyəcanlanmayın, yəni narahat olmayın. Kim e, nə qədər əziyyət çəkibsə və əziyyət çəkdiği qədər də Allah onu dəyərləndirəcək. Yəni bir düşünün ki, mütləq olaraq tələbə adına qazanmaq heç asan deyil. Mütləq olaraq zəhmət çəkmək lazımdır. Və sən bəlisən. Əgər tam mənası ilə əziyyət çəkmisənsə, bir abtrent olaraq dəstlər və hər zaman zamanı düzgün bölüb və ayırmısansansa, niyə narahat olursan? Sən mütləq və mütləq tələbə adına qazanacaqsan. Və digər sən abtrent. Həyəcanın daha çoxdur öz və yer tapa bilmirsən. Səbəb bilirsənmi nədir? İl boyu müəlliminin sözünü dinləməməyin və dərslərə məsuliyyətsiz yanaşmandır. Amma yenə də gec deyil. Birsəgə imtahan verəcək uşaqlar üçün bir gün yarım zamanımız var. Oturub o pediqlər əzbəlləsən sənə. Yəni tam mənası ilə 18 sayda kimə yazmağa qarantə edirəm. Və ya da digər abtrendlərdə. Müəllimlərinizin lazım olan qeydləri təbii ki hər bir müəllim verir. Lazım olan qeydləri müəllimlərinizin verdiyi qeydlərə diqqətlə baxasaz, oxusasaz. Yəni bir gün və ya da ki yarım gün yenə də az deyil. Yəni düşünmürsünüz ki, əşi yox. Bir gün üçün nə olar? Məsələn, yarım gün üçün nə olar? 12 saat müddətlə mən nə edə bilərəm? Sən çox şey edə bilərsən. Yəni zamanı düzgün istifadə etmək günlərin sayın çoxluğu deyil, zamanı düzgün bölməyə bölməkdə aslıdır. Və uşaqlar, düşünürəm ki, həyəcan keçirməyinizin adı yoxdur. Çünki nəyə görə həyəcan keçirməyiniz adı yoxdur. Həyəcanlanmayın. Və düşünün ki, sabah sən əksinə möhtəşəm bir qloru diləndisə bir döyüşə sıxırsan. Və sən o döyüşdən qalib qazanmalısan, qalib gəlməlisən. Onsuz da artıq sən bu günkü gücünə qədər əgər məşğəllərə getmisənsə, əziyyət çəkmisənsə, sən artıq onsuz da müəllimlərin gözündə bir qalibsən, bir beləlikdə qalib olan bir şəxsənsən və imtahan nəticənlə bağlı olan yüksəlişin səni daha da böyük bir qələbəyə aparıb çıxaracaq və həyəcanlamağın yeri yoxdur. Həyəcan sənin yalnız və yalnız əldə etdiyin bitişləri səf salmağa, müəyyən bir çətinlik törədə bilər sənin üçün, başqa bir şey törədə bilməz. Və uşaqlar Mən demək istəyirəm ki, əsas 10-cu siniflər də diqqətli olsunlar. Vaxt var idi ki, siz 11-cilər keçənillər, 10-cu sinif idiniz və düşünürdünüz ki, əşi, mənim hələ 1 ilim var. Əsas indiki 11-lərdir və görürsüzmü 11-lər necə də zamanı tez uçur. Və bu günkü gün 10-cu sinifdə oxuyan uşaqlar üçün demək istəyirəm, uşaqlar, bu zaman, bu vaxt sizin içində olacaq və tez bir zaman dolacaq və zaman demək olar ki, uçur. Əziz abiturientlər, 11-cilər. Mən sizə mütləq olaraq hansı tövsiyələrimi verərəm? İlk öncə sabah imtahandasınızsa, birsürət imtahandasınızsa, artıq Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahanla bağlı, ə, yəni orada iştirakinlə bağlı hansı sənədlər tələb olunursa, artıq onu indidən yığ hazırla. Səhər və ya da digər gün tələm-tələsiyə düşmə. Bu 1. İkincisi, diqqətli olun. İmtahan zamanı sən hər bir gördüyün sualın dolayısı ilə başqa bir formasını mütləq olaraq müəllimvinin yanında görməsən ya eynən ya da dolayısı ilə digər formasını sən müəllimvinin yanında görməsən. Öz vitirmə. Sual kitabçasını ilk öncə açanda sual sənə hardasa suallar sənə bir çətin kimi gələcək. O psixoloji bir faktordur. Düşünəcək ki, ay aman bu nəyaman çətin suallardır. Bir 4-5 dəqiqə sonra tamamilə özünü toparlaya biləcəksən və əgər sualları açsın, gördün böyük bir çətinlik törədəcək bir, belə deyim də, qorxunc bir sual görürsən ilk olaraq kitabçanı bağla və öz özünə de: "Sən bazaracaqsan, həyecan keçirmək olmaz. Bu sənin sonuncu şansındır. Düzgün və də, lazımınca dəyərləndirməlsən, qədərincə dəyərləndirməlsən." və dərhal dalınca ardınca açırsınız kitabçanızı, rahat bir formada testlərinizi işləyirsiniz uşaqlar. Yəni narahat olmayın, hər bir fənninin müəlliminiz sizə lazımi qeydləri, lazımi nəzəriyyəni tam mənası ilə mənimsədibdir. İndi qaldı artıq sizin bu döyüşdən daha da uzaq, daha da qalib olaraq çıxmanız. Və düşünməyin ki, savalları imtahanda oturub ki, ay mənim qonşum mənə nə deyəcək və ya da anam deyəcək ki, əmin qızı, əmin oğlu, xalan oğlu, xalan qızı, filan kəsin imtahanında filan qədər yazmışdı. Mən ayamandım. Görə nə yazıb, nə ortalığa çıxaracaq. Mən atamağıma mənə cavab verəcəm. Sən bunu düşünmə abituriyent. Narahat olma onu zamanla artıq sən onu düşünməli idin. İl boyu sən onu düşünüb və ona uyğun hərəkət edib əziyyət çəkmisən. Əgər əziyyətin yetərincə olmayıbsa, yenə də məyus olma. Səni valideynlərin çox istəyir. İstənilən bir valideyn üçün sənin canının sağlamlığı daha vacibdir. Mən məsələn, üzr istəyirəm, qız övladım var. Mən qızım üçün təhsil üçün çalışıram. Birincisi onun belə deyək də canının sağlamlığıdır. İkincisi, bəxtinin taleyinin gözəl olmalıdır. Üçüncüsü isə təhsildir. Yəni mən valideynlərə burdan səsəlmək istəyirəm ki, uşağımız imtahanda lazım olan, varını, gücünü, tam biliyini ortalığa qoyub Artıq balamız nə ortalığa çıxarsa, nə nəticə ilə gəlirsə, bu bunun, necə deyim, bacardığı olan bir gücüdür. Biz artıq ona, yəni artıq əski nəsə deməyimizin yeri yoxdur. Çünki o uşaq bizdən də daha çox istəyir ki, ortalığa daha yaxşı nəticə əldə edəsin, yəni nəticə qoysun. Və hər birinizə mən uğur arzu edirəm. Düşünürəm ki, gözəl nəticələr olacaq yüzə hər il kimi bu illərdə səhəncə uşaqlar ən qədər idi. Bir balaca diqqətli olub sualları diqqətlə araşdırsanız, görəcəksiniz ki, əslində bütün sualların formatına il boyu toxunulubdur. Hər birinizə uğur, bir daha uğur, yenə də uğurlar arzu edirəm. Sağ olun, hələlik.